Qobusun Dondarquşçu kəndində 10 yaşlı Nərmin Quliyevanı oğurluğu böldürməkdə, məyiti isə yandırmaqda ittiham olunan İlkin Süleymanovun məhkəməsi davam edir. Ötən gün Gəncə Ağır Cinayətlər Məhkəməsində keçirilən prosesdə Süleymanov suallara cavablandırıb. O, istintaq zamanı aparılan çəkilişdəki detallara aydınlıq gətirib. Fikir verirsinizsə çəkilişdə ayağımda tərlik var. Yanvarın 14-də tərliklə küçəyə çıxmaq ağlabatandır. Mənim ayaqqabım vardı, amma işgəncədən ayaqlarım elə vəziyyətə düşmüşdü ki, ayağıma ayaqqabı geyinə bilmirdim. Bu səbəbdən tərlik verdilər. Mənə işgəncə verəndən sonra evimizə apardılar. Orda gördüm ki, əşyalar qarışdırılıb. Məlum oldu ki, polislər yanvarın 9-undan 10-una keçən gecə bizim evimizə qanunsuz soxulublar. Güman edirəm ki, onda qarışdırıblar. Çəkilişdə də görünür. Nərminin saxlandığı iddia olunan otaqdan elektrik naqili keçir. Atam dekabrda qalxıb o otaqda elektrik qoşub bəzi işlər görüb. Bacımoğlu Nicat yanvarın əvvəlində o otağa qalxıb anamın paltosunu gətirib. Otaqda heç kim olub yub. Mən əvvəl ifadəmdə demişdim ki, uşağı övladlığa götürmək üçün oğurlamışdım. Övlad kimi baxmaq istədiyim uşağı soyuq otaqda əl ayağı bağlı saxlamaq absurdur. İlkin Süleymanov bildirir ki, 6 yanvar 2020-ci ildə yanmış məit tapılan gün səhər saat 10-dan günorta saat 15:00-a qədər Gəncədə yas mərasimində olub, amma video çəkilişdə həmin gün haqqında danış şarkənd bu barədə heç nə demir. İlkin həmin paradoksu belə izah edib. O videoda danışdıqlarımın hamısı uydurmadır. Həmin gün real baş verənlər onları maraqlandırmırdı. Məhkəmədə aparıcı xoşgədəm Bağışəliyevanın o vaxt Xəzər TV-də yayımlanan Səni axtarıram proqramında Nərmin Quliyevaya həsr olunmuş reportaja da baxılıb. Həmçinin uşağın valideynlərinin başqa bir internet televiziyasına müsahibəsi ilə bağlı müzakirələr olub. Məlum olub ki, Nərminin atası həmin verlişdə deyib ki, uşağın meytini öz görüb üzdən tanıyıb, lakin Şərif Quliyev məhkəmədə ifadə verəndə uşağının meytini kənardan gördüyünü, hətta meyt xanada tanınmada özünün yox, qardaşının iştirak etdiyini demişdi. Quliyev verilişdə uşağın üzünün yanmadığını desə də, cinayət işinin materiallarında üz nahiyəsinin tam yandığı və tanınmaz halda olduğu bildirilir. Vəkillər həmçinin Azad Azərbaycan telekanalında aparıcı Zaur Baxşəliyevin proqramında Nərminin meytinin tapılması ilə bağlı verilən məlumatların da araşdır olmasını istəyib. Onlar Zaur Bağışəliyevin məhkəməyə çağrılıb dindirilməsi məsələsini qaldırıblar. O deyir ki, Nərminin başına dəmirlə 5 zərbə vurulub. İttihamda isə daşla vurulduğu yazılıb. İlkin də ifadəsində daşla 1 zərbə vurduğunu deyir. Ekspert rəylərinə əsasən, xəsarətlərin formasına baxanda başdakı zərbələrin dəmirlə vurulduğunu demək olar. Zaur Bağışəliyev bir də deyir ki, Nərmin məyit tapılmamışdan 5 gün əvvəl öldürülüb. Gəlsin, görək bu məlumatları ona kim vermişdi. Hakim bildirib ki, Zaur Baxşəliyevlə bağlı vəsatət yazılı şəkildə veriləndə məhkəmə ona münasibət bildirəcək. Məhkəmə araşdırmaları davam etdirilir. Qeyd edək ki, 48 yaşlı İlkin Süleymanov 10 yaşlı Nərmin Quliyevanı oğurlayıb xüsusi amansızlıqla öldürməkdə təqsirli bilinir. İttihamın əsasən o sinif yoldaşı Şərif Quliyevin ailəsi, uşaqları olduğuna görə onu qısqanıb, buna görə də onun qızı Nərmini oğurlayaraq 47 gün sonra qətlə yetirib, lakin o az yaşlının ölümünə adiyat olmadığına deyir. Süleymanov 4 gün Tovuz rayon polis şöbəsində işgəncəyə məruz qaldığı üçün etiraf ifadəsinə imza atdığını bildirir. Baş prokurorluq isə ilkinə işgəncə verilməsi faktını təsdiq edir.